Salam əziz dostlar, canlı yayımız başlayır. Babat debatdasınız. Mən Kamran Həsənli və qonağımız Ümid Partiyasının rəhbəri hörmətli İqbal Bəyğazadə. İqbal bəy, xoş gəldiniz. Xoş gördük. Gəl İqbal bəylə birlikdə ricamız var. Deyəsən YouTube öz alqoritminə qayıtmaqdadır. Orada da eksperimentlər gedir. Orada like işarəsi var. Onu tıklayın, kommentlərdə fikirlərinizi yazın. Önəmlisi like işarəsini tıklayın ki, daha çox insan bizi görsün, bizi eşitsin. Bir nəfər 10 nəfərə dəvət göndərəcək bir like işarəsini tıklamaqla və kanalımıza da abunəsiz baxırsınızsa abunəçi olun. O da həmən effekti verəcək. İqbal bəy, gəlin gözlənilən və gözlənilməzdir. Hər halda biz düşünürdük ki, Paşinyan da Putinlə, çünki Putin də çox ağır sözlər deyib Paşinyan üçün. Paşinyan da məncə ondan geriyə qalmayıb, ağır sözlər deyib bir-birinə və amma siyasətdir. Siyasətdə belə şeylər olur, uzaqdan uzağa pis sözlər deyib, sonra görüşəndə öpüşüb görüşmək. Oldu mu öpüşüb görüşmək və Paşinyan niyə Rusiyaya getdi, nəyə nail oldu Putin yoxsa Paşinyan? Maraqlı da əslində görüşüb öpüşdülər. Və maraqlı bir nüans ondaydı ki, o görüşüb öpüşmə səhnəsində sanki valideynindən küsmüş bir uşağı o qucağına basırdı, qolların arasında Putin bir çəkdi, sıxdı Paşinyan, amma Paşinyan mesajlarını verdi. Paşinyan əslində ora mesaj verməyə yetmişdi. Lukaşenkanın Paşinyanla telefon danışığını əvvəlcə Lukaşenko təqdim etdi ki, mən ondan soruşdum, Piterə gedəcəksən mi? Dedi, gedəcəm. Mən əslində MDB-dən və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından siyasi və hərbi məsələlərə görə inciyəm. Bu isə iqtisadi məsələdir. Və buna görə də iqtisadi əlaqələrimiz davam edəcək və buna görə də gedirəm bura. O deməkdir ki, siyasi və hərbi əlaqələrimiz davam etməyəcək. İqtisadi münasibətlər olduğuna görə gedirəm. Bu, Lukaşenko ilə danışığıydı. Amma çıxışı çox maraqlı oldu Paşinyan. Paşinyan çıxışında üç nüansa xüsusi diqqət verdi. Dedi, bizim iqtisadi münasibətlər sistemi davam etməlidir. 30-cu ilə qədər biz işləməliyik, Avraziya təşkilatı çərçivəsində 40-cı ilə qədər işləməliyik və Ermənistan da öz tövbəsini verəcək var. Yəni, demək istəyir ki, biz iqtisadi cəhətdən biz əlaqə saxlayıb işləyəcəyik. Lakin, bura siyasi konyunktura, bura siyasi maraqlar salınacaqsa, bu təşkilatın heç bir mənası olmayacaq. Putinin üzünə deyir ki? Bəli, ardınca ikinci. Həm də geopolitik maraqlarını bu təşkilatda axtaranlar bu təşkilatın iflasına gətirib çıxaracaq. Bu demək idi ki, Avrasiya təşkilatına və həmin görüşə Ermənistan sırf bir iqtisadi münasibətlər kontekstindən o tərəfə baxdı. Yeri gəlmişkən elə bugün Gürcüstanda NATO-nun Cənubi Qafqaz və Orta Asiya üzrə səlahiyyətli nümayəndəsinin verdiyi bəyanat da önəmli idi. O da qeyd edirdi ki, Ermənistan münasibətlər sistemi baxımından əhəmiyyətli dərəcədə Rusiyadan uzaqlaşıb və bizlə sıx əlaqələrdədir, münasibətlər sistemindədir. Bu Cənubi Qafqaz üçün də yeni bir mərhələ açır. Paşinyan xəttindən dönməyib, Paşinyan yolundan çəkilməyib. Anti-Rusiya mövqeyini və Rusiyanın Ermənistandan çıxma məsələsində prinsipial xətti qərb ölkələrinin dəstəyi ilə davam etdirir. Bu nə vəd eləyir? Bu Ermənistan üçün də təhlükəlidir, Cənubi Qafqaz üçün də təhlükəlidir. Amma əvvəl-axır bunu kim satmalı idi? Əvvəl-axır bu proses getməli idi, bunu da Rusiya bilir. Lakin hələlik Paşinyan bu istiqamətdə davam edəcəyi təqdirdə Rusiyanın regionda, yəni Ermənistanda hətta hərbi çevriliş etmək imkanları da var. Rusiya 99-cu ildə bir dəfə bunu edib. Amma bir neçə cəhd seçki yolu ilə edib və yaxud da son sentyabr ayında 2023-cü ilin bir küçə yürüyüşləri vasitəsilə cəhd etdi, o da uğursuz alındı. Putinin savaşdan sonra məncə hərbi rəhbərlik bir bəyanat verdi, ultimatum verdi. Lakin o da yer. Lakin məsələ bundadır ki, anti-Rusiya ovqatı və psixolojilərdə Rusiyanın çökdürülməsi prosesi Ermənistanda eynən Gürcüstandakı hadisələri xatırladır. Baxmayaraq ki, Gürcüstanda da və Ermənistanda bu proseslərdə nə qədər cəhd etsələr, bu təkəri geriyə fırlaya bilmədilər. Və sürətlə, psixologiyadan, düşüncədən Rus çıxmağa başladı. İndi Ermənistandan Rus çıxır. Mən sizin efirinizdə də bir dəfə demişdim, bu Ermənistan-Azərbaycan münaqişəsi həll olunsa, Rusa heç kimin ehtiyacı yoxdur. Doğru. Heç kimin. Məntiq var da, sadəcə. Rusun texnologiyası, dünya texnologiyasından rəqabət aparacısı gücdə deyil. İqtisadiyyatı o səviyyədə deyil.
ucuz bazar münasibətləri sistemində Rusiyanın ehtiyacı var Azərbaycan məhsullarına daha çox, nəinki Azərbaycan. Məsələn, yumurta məsələsində. Bəli, hər şeydə. Hətta yəni bugün Rusiyanın iqtisadiyyatı elə bir gündədir ki, onun xarici ölkələrdən mal ixrac etmə, idxal etməsi öz ölkəsinə, xüsusilə ərzaq məhsulları olduqca vacibdir. Azərbaycan üçün alternativləri var. Şərq ölkələri var, ərəb ölkələri var ki, artıq Azərbaycanın Rusiyaya ixrac etdiyi tərəvəz məhsulları, bostan bitkiləri artıq Avropada da, o cümlədən də ərəb ölkələrində də bazarlarda görünür artıq. Bunu genişləndirmək olar. Bəlkə bu Azərbaycanın biraz da xeyrinə olacaq gələcəkdə ki, Azərbaycan daha yaxşı məhsullar, keyfiyyətli məhsullar istehsal edib daha geniş çevriyə açacaq. Amma Rusiya bazarı da bizim üçün əhəmiyyətli bazardır. Əvvəla bizim insan resurslarımız orada var, kifayət qədər insan resursumuz oradan qazanc əldə edir. Amma bununla belə, amma Rusiyanın da iddiaları və ambisiyaları bu regiondan çəkməyənə qədər və onu siyasi nöqtəyi nəzərdən istifadə etməyə çalışdıqca, təbii ki, münasibətlər sistemi də gərilir. İndi Cənubi Qafqazda bu prosesləri tənzimləmək mümkündürmü? Hələlik bu proseslər gedir axarına. Orada maraqlıdır ki, Azərbaycan prezidenti də indi oradadır, MDB-nin qeyri-rəsmi formal görüşündə. Yəqin ki, üç tərəfli görüş olacaq Paşinyan, Putin. Gəlsə başlayıb artıq, mən bir şəkil gördüm aslında. İlham Əliyev arasında. Hamı sual verir ki, bu Qarabağ prosesində bir Rusiya platformasının üstünlük qazanmasına gətirib çıxaracaqmı Vaşinqtondan əvvəl Xarici İşlər Nazirlərinin Vaşinqton görüşündən əvvəl bu görüş sülh müqaviləsi imzalamağa yetərli olacaq ki, məncə olmayacaq. Çünki olmamağının nədənlərini Paşinyanın verdiyi elə Avraziya təşkilatları görüşündə və Lukaşenko ilə olan telefon danışığında verdiyi mesajlar göstərir. Hərbi siyasi cəhətdən Ermənistan Rusiyadan kifayət qədər uzaqlaşıb və bu uzaqlaşma da baş verəcək hadisələrin indidən anonsunu verir. O cümlədən post-sovet ölkələrində, Ukrayna-Rusiya münasibətində artıq anonslar var. Müharibənin strategiyası dəyişib Ukrayna ilə Rusiyada. İndi daha torpaq işğaldan azad etmək və s. kimi məsələlərdən daha çox Rusiyanın daxilinə nüfuz edən hadisələr və o cümlədən onun canlı və hərbi texnikasını məhv etmək və Rusiyanı çöktürmək planı bugün önəmlidir. Nəzərə alsaq ki, Moldova və Ukraynanın Avropa Birliyinə qəbul məsələsi də artıq masa üzərində müzakirədədir və tərəflər bu istiqamətdə Gürcüstan, Gürcüstan isə namizəddir artıq. Bunlar olduqca post-sovet ölkələr üçün önəmli bir mesajdır. Mən bir dəfə də qeyd etmişdim ki, biz mütləq Avropa təhlükəsizliyiz, Avropa coğrafiyasında olmalıyıq, biz Avropa İttifaqında olmalıyıq. Mənə hər dəfə sual verdilər ki, Avropa İttifaqının bizə münasibəti və s. Mən deyirdim ki, dünyada iki təhlükəsizlik zolağı var. Bir Amerika Birləşmiş Ştatlarıdır, bir Avropa Birliyidir. Biz bu təhlükəsizlik zolağının ikisindən birində olmalıyıq. Avropa təhlükəsizlik zolağı bizim üçün daha münasib və yaxındır, həm də ərazi cəhətdən bağlıdır. Amerika isə bizim girə biləcəyimiz təhlükəsizlik zolağı deyil, çünki o tək başına oynayır həm də. Amma biz Avropa Birliyində mütləq olmalıyıq ki, biz onun təhlükəsizlik zolağından istifadə edə bilək. Biz elə dövlətlərlə münasibətlər sistemində və elə dövlətlərlə qonşuyuq ki, o dövlətlər hər zaman Azərbaycanda problem yaratmağa çalışırlar. Bu təhlükəsizlik zolağının içərisində olanda biz istər-istəməz bir immunitet qazanırıq və bu immunitetdən də istifadə edərək dövlətimizin gələcəyi, insanlarımızın təhlükəsizliyi, rifahımızın yaxşılaşdırılması, idarə etmənin və sistemin bütövlükdə demokratikləşməsi üçün bir təyinat alır. Mütləq buna görə bir Avropa coğrafiyasına getməli. Hə, belə düşünürlər ki, Avropa coğrafiyasına gedən kimi Hollandiyalı kimi yaşayacağıq, yanlış bir düşünürlər. Bizdə heç Gədəbəyli ilə Füzuli eyni yaşamır bir coğrafiyada yaşadığı kimi. Lənkəranlı ilə Xaçmazlı eyni yaşamır. Şəkili ilə Bakılı eyni yaşamır. Siz deyirsiniz ki, biz gedən kimi Hollandiyalı kimi yaşayacaq. Yox, bunlar fərqli şeylərdir, bunlar yaşam tərzləridir. Bu uzun illərin vərdişləridir, uzun illərin yaşam tərzləridir. Hə, burada bizim problemlərimiz var, çox ciddi problemlərimiz var. Bilirsiniz ki, bizim ən böyük problemimiz, biz bəzən milli problemləri çözəndən sonra belə hesab edirik ki, bitdi Qarabağ problemi. Qarabağ problemi bəlkə görünən problemlərdən ən üzdə olanı idi. 1994-cü ilin 12 mayından sonra masada uzun illərdə, 30 ildə Azərbaycana təzyiq üçün bu məsələni qoyurlar. Hər dəfə bizi bundan təhdid edirdilər. Bu məsələ həll olunandan isə indi görünməyən məsələlər çıxır. Bizim qorxumuz nədir olmalıdır, bilirsinizmi? Dəhşət, bizdə sivilizasiyaların, ölkə daxilində sivilizasiyaların və düşüncələrin, təfəkkürlərin toqquşması prosesi gedir. Ailə dəyərlərinin sıradan çıxarılması istiqamətində bir xətt yürüdülür, fərqli yaşam tərzlərinin cəmiyyətdə aşkar görünməsi və
insanları gıcıqlandırması üçün bir xətt görünür və digər tərəfdən də dini radikalizm. Və heç uzağa getməyib, qonşu İranın keçdiyi tarixə nəzər salsaq, 79-cu il İslam inqilabını törədən faktorlardan biri bu sivilizasiyaların toqquşması idi. Bu sivilizasiyaların toqquşmasından sonra İran indi hansı meydana çevrilib, hər kəs görür. Azərbaycanda bu təhlükəni törətmək imkanları olduqca böyükdür. Və burada idarə etmənin də yanlışlıqları var, burada hakimiyyətin yanaşmasında da qüsurlar var, digərlərdə və s. Amma geniş mənada həm də buna vasitə olan içəridə kifayət qədər insanlar var ki, bu sivilizasiyaları toqquşdururlar, düşüncə tərzlərini, təfəkkür tərzlərini toqquşdururlar. Toqquşdurduqca da bizim problemlər yavaş-yavaş ortaya çıxır. İkinci mərhələdə bizim üçün 2024-cü ildə, tutaq ki, növbədən kənar prezident seçkiləri gəlir fevral ayının 7-sində, Azərbaycanda olmayacaq dərəcədə azad və ədalətli keçəcək seçkilərdən biridir. Bu insanların rəyi bəllidir. Çünki bizim seçici şükran seçicidir. 200 illik onun bir problemini həll edən adama mütləq və mütləq dəstək verəcək. Təbii, biz onu ayrıca bilmirik. Yox, mən ayrı bir şey deyim. Bu seçkilərdən adlayandan sonra Azərbaycanda parlament seçkiləri ilə bağlı, demokratik idarə etmə ilə bağlı, azad məhkəmələrlə bağlı, korrupsiya, rüşvət, xorluqla və s. bağlı Azərbaycanın üzərinə total şəkildə gələ biləcək Avropa institutları və dünya dövlətləri olacaq. Niyə gələcəklər? Çünki bayaq dedim, masadakı ən böyük təsir imkanları əllərindən alınıb. Əvvəllər Qarabağla bağlı kifayət qədər təsir edə bilirdilər, əlavə təsir vasitələrinə ehtiyac olmurdu. İndi isə bu təsir vasitələrindən yanaşı ötəcəklər. Baxırsınız, iqtisadi sanksiyalarla bağlı danışanlar var, Magnitski qanunun tətbiq olunması ilə bağlı kifayət qədər danışanlar və mövqe ifadə edənlər var. O cümlədən içərdən də bunu səsləndirənlər var. Təəssüflər olsun ki, bu proses bəzən bir-birini paslaşmaq yolu ilə gedir. Bütün bunlar bizim üçün gələcəkdə ciddi problemlər yaradacaq. Belə olan təqdirdə Gürcüstanın və Ermənistanın bizdən həm demokratik, həm də mövqe ifadə etmək baxımından bir addım öndə olması nəticə itibarilə ölkə üçün çox ciddi problemlər yarada bilər. Buna görə də biz Avropa təhlükəsizlik zolağına doğru indikindən qat-qat sürətlə revanş götürməliyik, irəli getməliyik. Amma sizin sahədə daha işi biz görmüşük, biz o ritorikada və biz o imicdə gerideyik. Həm də bizim daha böyük imkanlarımız var, bilirsinizmi? Biz daha çox iqtisadi cəhətdən müttəfiqik. Bizlə daha çox transmilli layihələrdə, o cümlədən transit imkanlarında Azərbaycandan daha çox istifadə edirlər. Azərbaycanın lider dövlət kimi Cənubi Qafqazdakı yeri və rolunu bilirlər və Azərbaycansız Cənubi Qafqaza girməyin mümkün olmadığını bilirlər. Biz bu üstünlükləri yavaş-yavaş masaya qoyub artıq bunların rəyini almalıyıq. Məsələn, bir Fransanın Azərbaycana yanaşması və qeyri-adekvat yanaşması, qeyri-hüquqi yanaşması Avropa-Azərbaycan münasibətlərini zədələməməlidir, Qərb-Azərbaycan münasibətlərini zədələməməlidir. Biz ayırmağı bacarmalıyıq Fransa, Avropa Birliyi. Çox önəmli, önəmli məqamdır. Biz bu məqamlara dövlət olaraq çox ciddi diqqət etməliyik, çünki bu istiqamətdə bizə yaşatmaq istədikləri problemlər var. Bizdə təsəvvür edeyim, bir dənə hər hansı bir sanksiyanın bir elementi görünsə Azərbaycan üçün. Azərbaycan bundan sonra nə etsə belə qara siyahıda olacaq və o qara siyahı Azərbaycanı getdikcə geriyə doğru çəkəcək. Burada belədir də, bilirsiniz, xüsusi bir palasa yaradılır, bir quyu qazılır. O quyuya düşmək ərəfəsində olursan, yavaş-yavaş səni hətta düşməsən belə itəliyib o quyuya salırlar, sən o quyudan çıxa bilmirsən. İran da, Rusiyanın özü də, buna oxşar dövlətlər də bu səbkidə gedib və təhlükəsizlik məsələsində də bizim həssas məqamlarımız var, xüsusilə Rusiya və İran kimi qonşularımız var və Rusiya Cənubi Qafqazdan çıxmaq istəmir. Ermənistan bunu çıxardıb, Gürcüstan bunu çıxardıb, ən azı Gürcüstanın öz ərazisində baxmayaraq etnik milli konfliktlər var və orada Rusiyanın qoşunları var, amma bununla belə Gürcüstan digər ərazilərində ən başlıcası insan düşüncəsində, Gürcü insanının düşüncəsində Rusiya yoxdur. Rusiya tamamilə bitib, tükənir. Ermənistanda da bu bitir və tükənir. Bu günlərdə Washington Post-un dərc etdiyi bir sorğu var idi. 2000 adam arasında sorğu keçirmişdilər. Ermənistanın dostu kimdir deyə müraciət edilən 2000 adamdan bircə nəfər Rusiyanın adını çəkməmişdi. Bir nəfər belə. Amma yəni, bu bundan əvvəl tamamilə başqa bir mənzərə idi. Bugün artıq bu mənzərə var. Çünki yenə deyirəm, Qarabağ konflikti bitdi onlar üçün. Qarabağ onlar üçün tarixdir. Hər kəs ağlına yerləşdirmiş, kimsə Azərbaycan sərhədlərini pozub da yenidən gəlib Qarabağa iddia qoymaq, müharibə etmək və ya o ağır başında olan adamların heç bir Ermənistanda bunu düşünmür. Düşünmürsə, bitibsə Rusiya ona lazım deyir. Rusiya ona məhz bu konfliktləri idarə etmək və yaxud da
18-ci ildə mövcud olan faktorlar kimi bu faktorlardan da istifadə edib torpaq əldə etmək niyyətində idilər. Bunlar yoxdursa Rusiya da yoxdur. Rusiya Azərbaycana təsir etmək imkanları qalır burada. O 1963 adı ilə bilmirəm nə qədər əsgəri var, silahlı qüvvəsi var və indi də Şayqunun, Gerasimovun, digərlərinin mütəmadi verdiyi bəyanatlar var. Mina təmizləmək istəyirlər, nə bilim, sülhü saxlamaq. Ha, onlara yeri məlumdur, amma bilirsiniz, Rusiya narahatdır nədən? Hüquqi statusu 0 dərəcəsindədir. Üçtərəfli müqavirə, həm Vladivostok da dedi, həm Valdayda bunu dedi ki, bəli, bunun heç bir, biz artıq o statusu Azərbaycanla müzakirə edəcəyik, Azərbaycan və biz. Həm mina təmizləmək istəyirlərsə, bunun üçün qoşun saxlamağa ehtiyac yoxdur. Bunun üçün ANAMO var, qeyri-hökumət təşkilatları səviyyəsində və ya Nazirlər Kabineti səviyyəsində bağlanılacaq müqavirə və dinç şəraitdə minaların təmizlənməsi üçün mülki insanların və yaxud da yarım hərbi sektorlardan hərbiləşdirilmiş Azərbaycan sektorunun içərisində fəaliyyət göstərərək təmizləmək imkanları var. Özəl şirkətlər var. Yəni belə bu şəkildə. Bunun üçün hərbi qoşunların və yaxud da hər hansı bir silahlı qüvvələrin həm də texnika ilə filanla orada olmasına ehtiyac yoxdur. Bugün 18 demək postu var Rusiyanın keçmiş Dağlıq Qarabağ ərazisində. Kimə xidmət edir, nəyə xidmət edir, gözləri də bilmir. Nədən ötürü saxlanılır onlar özü də? Qırmızı bacarda sən niyə indi qalmalısan? Sən Xocavənddə kimi kimlə qorumalısan və yaxud da Ağdərə ilə Tərtərin arasında və yaxud da Vəngdə Kəlbəcər ilə Vəngin arasında sən niyə postun olmalıdır? Şuşa ilə Laçın arasında niyə postun olmalıdır? Azərbaycan öz dövlət sərhədlərinə tam şəkildə rəiyyət elədi. Həm də post, ümumiyyətlə orada mənası yoxdur. Biz üçün sədiyimiz kimi keçirik, gəlirik, avtobusda gedirik. Buna görə də hesab edirəm ki, Cənubi Qafqazda 2024-cü ilin vəziyyəti biraz da mürəkkəb olur ki, yenə deyirəm, Paşinyan Rusiyaya qarşı bunun anonsunu verdi. Rusiyanın burada Ermənistanla hər hansı bir münaqişəsi və yaxud da sərt münasibətlər sistemi təbii ki, digər ölkələrdə sıçramamış olmayacaq. Bundan Azərbaycanda nəticə çıxararaq digər dövlətlərlə balanslaşdırılmış, həm də kifayət qədər açıq, səmimi, həm də Azərbaycanın mənafeyinə uyğun bir siyasət yürütməyi bacarmalıdır. Siyasət belədir, siyasətdə bayaq qeyd ediniz, bağlı qapı olmur. Siyasətdə qapını bağlayanda siyasətçi ölmüş hesab olunur. Bütün qapılar açıq olur siyasətdə. İstədiyim vaxt o qapıdan içəri. Əsas dövlətin, millətin mənafeyidir. Əsas dövlət. İqbal bəy, gəlin bir məqama toxunaq. Siz, əziz dostlar, layiq şərisini tıqlayın ki, daha çox insan bizi eşitsin və bu çox önəmli məqamdır. Siz də indicə dediniz ki, Azərbaycanda sivilizasiyaların bir-birini toqquşdurmaqla belə məşğuldur və İranda dediniz ki, acın nəticəsi göz önündədir və Azərbaycanda da İran pərəst qüvvələr var, indi çox zəifliyiblər, olduqca zəifliyiblər və demək olar ki, burada marjinallaşıblar və ya da səslərin qısıblar sadəcə indi çox. Bax, bu daha doğru versiyadır. Da, yatmış agenturadalar indi, sadəcə gizləniblər. Rusiyanın agenturası da o qədər də. Amma burada siz deyiniz, ailə institutlarımızı və digər ənənələrimizi, yəni milli düşüncəmizdə psixoloji qürur duyduğumuz bir məqamları sındırmaq üçün də işləyirlər də burada. O Rusiya da ola bilər, elə İran da ola bilər, yüksəlinən düşmən dövlət ola bilər. Qərbdə də var bunun. Qərb də bundan məşğul ola bilər. Və biz yeri gəlmişkən, mən televiziyada bu yaxınlarda dəvət eləmişdilər məni. Mən, bu barədə bir patlayışa təşəkkür edirəm. Mən təşəkkür edirəm sizə, siz də öz fikrinizi söyləmisiniz. Nə demək istəyirəm? Mən bu problemləri o televiziya efirində ictimai kanaldan deyəndə güman edirdim ki, oradakı aparıcılar və oradakı mənim həmkarlarım məndən birlikdə olacaqlar. Bu məntiqi bir şeydir. Amma orada mənə qarşı böyük bir, özünüz gördünüz də belə, və onların məğlubiyyətinin də səbəbi belə oydu ki, hamı birlikdən hücuma keçmişlər üstümüzə. Onda demək belə çıxır ki, elə məhz o televiziya, onda kimdir yanıb onun arxasında, hansı dövlət yanıb onun arxasında? Burada bilirsiniz, siz məndən daha gözəl və professional bilirsiniz bu işi. Azərbaycanda bir reyting anlaşması oldu televiziyalarla. Bu reyting anlaşması adətən ölkələrdə psixoloji durumları və vəziyyətləri dəyişmək üçün daha çox bağlı olan məkanlar axtarılır. Məsələn, ölkələr var futbolla. Bunu. Türkiyə. Türkiyə. Niyə Türkiyəni? Laf belə deyək. Baxın, Ərəb ölkələrində bir inqilab baş verdi. Liviyada, Misirdə, Suriyada və s. Tunisdə. Növbəti hədəf Qətər və yaxud da Səudiyyə ola bilərdi. Nə etdilər? Gəldilər, oturdular, insanları hara cəlb etmək olar. Bütün pullarını buraxdılar Qətər və Səudiyyə. Bugün dünyanın ən aparıcı futbollarını bir ölkələrin büdcələrinə bağlı olan səviyyədə ölkələrinə gətirir. Doğru.
İnsanlar bu şeydə... Hansı heç futbol nədir? Futbola heç bir bəvağlılığı yoxdur, heç bilmir futbol nədir. Sadəcə olaraq Ronaldo'nun və yaxud da Messi'nin və yaxud da Neymar'ın və yaxud da bir başqasının kim var, adı kimin adı çıxırsa, kim reytinglidirsə milyonlar buraxılır, gətirir ora. Diqqət edin, onların həyat tərzinə, yaşam tərzlərinə, hətta Səudiyə kimi qatı bir yerdə dini adətənləri pozma cəhətlərinə belə cərimələr yoxdur. Doğru. Nədir bu? Bu dövlətlərin idarə olunmasında xidmətlərdən istifadədir. Azərbaycanda da bu reyting əslində bir dönəm buna xidmət etdi və insanlar, bizim insan biraz mistik şeylərə daha çox inanır. Bilmiyorum, şərq insanı olaraq da biraz da, təhsil onlardan da biraz fərqlənir. Yox, bizdə biraz belədir. Məsələn, biri bir məlumat demək istəyir. Deyir ki, doğruluğunu da ispat edir, televizorda eşitmədin, dedilər. Yəni, bu qədər bu televizora bağlı bir camiyə var və o yerdən istifadə etdilər televizorda. Hmm. Və bundan da həm daxildə olan bəzi istedadsız insanlar yararlanmağa çalışdılar. Çünki o reytingin özünün arxasında bir istedadsızlıq dayandı daha çox. Orada... Baxın, bizim Gülüşün, mən indi o yerlərinə qayıtmaq istəmirəm, Gülüşün özü dəyişib. Bir insanın nəyə güldüyü, onun təfəkkürünün, düşüncəsinin məhsuludur. Bizi televiziyalar artıq başqa şeyə güldürməyə başladılar. Yani, Atatürk'ün biz, məşhur sözü var, bir ulusun kim olduğunu bilmək istəyirsiniz, baxın nəyə gülürlük. Bəli, bizi başqa şeyə güldürməyə başladılar yavaş-yavaş və indi biz tamam ayrı şeylərə baxırıq, tamam ayrı bir və oradan da indi təsir edici vasitə kimi istifadə edirlər. Orada televiziyanın rolu əvəzsizdir, mənfi mənada əvəzsizdir. Azərbaycanda ailə institutlarının, dəyərlərinin, standartlarının sıradan çıxması, bir növ açıq danışmaq istəsək, manqurtlaşma istiqamətində çox böyük bir çaba və fəaliyyət göstərilir. İnsan dəyərsizləşdirilir. Elə nümunələr cəmiyyətə təqdim olunur ki, o nümunələr pul qazanmaq üçün, yaşam üçün, həyat tərzi üçün, məşhurlaşmaq üçün, cəmiyyətdə hörmətli olmaq üçün və s. fərqli nümunələrdir. Amma o televiziya onu tamam ayrı rolda təqdim edir. İnsanlar, gənclik, yetişən insanlar onu oxşamağa başlayırlar. Türkiyədə də bunun nümunəsini keçiblər. Türkiyədə də bu istiqamətdə ayaqqabıdan öpməkdən tutmuş nəyə qədər artıq buralara da gəlib kimisə görəndə, hətta bir məşhur oxuyanı görəndə ağlamaq və s. bu tipli şeylər. Bunun, bilirsiniz, heç biri içərdən gələn duyğu deyil. Bənzəmək xəstəliyidir. Hmm. Bənzəmək xəstəliyindən törəyən bir şeylərdir bunlar və bizim televiziya əslində bu şəkilə salındı, bu yerə gətirildi, çıxarıldı və bu bəla vəd edir Azərbaycana. Bu, yaxşı bir şey vəd eləmir. Kim hesab edirsə ki, bundan qazanacaq, yanlış düşünür. Uzaqbaşı ölkədə əhalinin 25-30%-ni maksimum dərəcədə düşüncə və təfəkkürünü ona yaxınlaşdıracaqsan. Təfəkkürü ona yaxınlaşdırdıqca ona əks olan radikal düşər. Hətta ən sabahlı insanlar belə ona radikallığın nümunəsini tapa bilməyəndə qara yurğun içərisinə qarışacaq. Hmm. Çox təəssüf doğuran hal budur. Siz elə bilirsiniz, İranda İslam inqilabını dəstəkləyənlərin içərisində alimlər, professorlar filanlar yox idi mu? Və onlar bilmirdimi ki, bu İslam inqilabının idarə etmə forması və fəlsəfəsi gələcəkdə ölkə üçün hansı fəsadlar törəcək bilirdilər. Amma artıq qarşı tərəf elə vəziyyətə gəlib çıxmış ki, ona qarşı mübarizə apara bilmirdilər. Onun durdurulması istiqamətində bu radikal yolun alternativini görmürdülər. İndi Azərbaycanda o formalaşacaq. O gedir, yavaş-yavaş formalaşır, bilirsinizmi? Siz, bilmirəm, bunu daha çox sosial tədqiqatlar aparan qeyri-hökumət təşkilatları ekspertlər müəyyən etməlidir. Azərbaycanda ölümlərin, qadın, ailə münasibətləri çərçivəsində ölümlərin statistikasına baxın, dəyərlərin pozulması. Hmm. 99%. Ölümlərin statistikasının 99% dəyərlərinin. Bu dəyərləri biraz sosial şəbəkə, biraz daha çox televiziyalar, bilirsiniz, nümunə olaraq təqdim olunur. Və bunu televiziya oturub onun üzərində, ancaq onun nümunə göstərir. Çox təəssüf ki,
Bunu bəzən azadlıq kimi təqdim edirlər. İnsanlara azadlıq kimi təqdim etmirlər ki, azadlıq sənin azadlığın başlayan yerdə öz hüquqlarından, azadlığından keçmək bacarığıdır, mədəniyyətidir, qabiliyyətidir. Bunu təqdim etmirlər. Stolun üstündə oynamağı azadlıq hesab edirlər. Soyunub çırpaq poz verməkləri azadlıq hesab edirlər. Bu azadlıq deyil. Hayasızlığı, bu, hayasızlığı azadlıq. Bu əslində İctimai təfəkkürü, ictimai şuuru zədələməkdən başqa və o zədələnəndən sonra da onun buraxdığı izlərin cəmiyyətə vura biləcəyi ziyanları ölçmədən atılan addımlardır, təəssüflər olsun ki. Bu istiqamətdə çox böyük problemlərimiz var. Mən efirlərin birində də dedim, təşəkkür edirəm, siz də xatırlatdınız. Dövlət buna əl qoymalıdır, bu siyasətə çox ciddi şəkildə dur deməlidir. Çünki bu dövləti məsələdir. Niyə? Bu dövlətin sütunlarını laxladacaq. Cəmiyyət üz-üzə qaldısa, cəmiyyətin inkişafını və o cümlədən cəmiyyətin səmtini dəyişdirə biləcək addımlarla nəticələnəcək. Bayaq qeyd etdiniz siz də ki, İran yanlışları və yaxud da İran agentura sisteminin adamları susmuş və yaxud da yatmış vəziyyətdədir. Amma o agentura sistemi var, yaşayır. Susa bilər bəlli bir hissəsi, tutqulardan və yaxud da onlar üzərində keçirilən hüquq mühafizə orqanlarının əməliyyatları nəticəsində geri çəkilə bilərlər. Amma bu, əməllərdə geri çəkilməkdir, düşüncədə geri çəkilməkdir. İlk fürsətdə, ilk yaranan fürsətdə hamı ortada olacaq və hansı səviyyədə ortada olacaq, onu heç birimiz qiymətləndirib bugün doğru qərar verə bilmərik ki, necə olacaq. Amma böyük əksəriyyəti qarşı durmadan yanadır və o qarşı durma da nəticə etibarilə Azərbaycan cəmiyyətinin keçdiyi bəlli bir məsafənin yolu qıracaq. Biz şərqin bir parçasıyıq deyirik, amma biz şərqin içərisində də bir fərqli düşüncənin təvəkkürün yəsiyik. Bizim bayrağımızın üç rəngi var. Türkçülük 30%-dir, 33%-dir, çağdaşçılıq 33%-dir, çağdaşçılıq yəni qərb, qərb, bəli, demokratik cəmiyyət və çağlı müasir dünya. Biz çox təəssüflər olsun ki, balansları düzgün qoruya bilmirik. Biz balansları pozuruq. Bunun üçünün də bizim yaşam tərzimizdə, mənəviyyatımızdə, o cümlədən dövlət idarəçiliyində olduqca böyük əhəmiyyəti var, olduqca böyük mənada bunlar ölçülüb, biçilib, hesablanıb, ortaya qoyulub. Türkiyə tutaq ki, rəngində çağdaşçılığı əsas götürüb. Türkiyə, çünki 18-ci ildə biz cümhuriyyət elan eləyəndə hələ Türkiyənin cümhuriyyət haqqında hələ bir təsəvvür də yox idi və hətta Atatürk'ün yəqin ilk məclis haqqında dediyi fikirlər xatirinizdədir, yəqin oxumusunuz onu da, girib məclisə baxıb deyib, bununla Türkiyə qurmaq olmaz. Buraxın bu məclisi. O, bir dedim ki, türkçülüyün də əsasları Əli Bəy Hüseynzadə idi, o da Azərbaycanda, o da orada bizdən sonra ora gəlməmdir. İdeologiyada. İqbal baba, gəlin, bu iki sual çıxır ortalığa, baxın, çünki çox önəmli bir məsələdir. Burada həmən o televiziyadakı çıxışın partlayışına qədər, açıq deyirəm, gözləmirdim mən, mən özüm gözləmirdim, 10 gün şleyfi çəkdi onun belə. Belə bir mənzərə yaranmışıq, məhz siz dediyiniz ki, cəmiyyət əslində o reyting idarəsinin işi nəticəsində və televiziyanın insanlara təbliğatının nəticəsində belə bir mənzərə yaratmışlar ki, onlar çoxdular, həddindən artıq çoxdular. Bu mənəviyyatsız, hayatsız zümrə o qədər çoxdur ki, və onlar biz nəyin eməliyik? Onlara işləyir, televiziya reytingə işləməlidir. Onlar baxırlar deyənə. Biz düzdür, bağırırdıq ki, sizə baxan yoxdur, yalan deyirsiniz, yalan danışırsınız. İnsanlarımız, azərbaycanlılar belə deyil. O güzgü əyri güzgüdür və reyting idarəsini də faş eləmişdi, amma çalışırlar onu təqlid etsinlər, amma o veriliş əsnasından sonra göründü ki, siz bir haqda 20-30% insanı qaldıra bilərlər, amma 20-30% də yoxdur. Bir mənalı bütün cəmiyyət və bütün ictimai rəy nəinki əleyhinədir, söyüşlə, təhqirlə, belə çox radikal əleyhinədirlər və sosial şifariş ona ibarətdir ki, o televiziya dəyişilməlidir. Onlar oradan getməlidirlər. Azərbaycanlılar heç 20 yox, heç 5%-də onlar körləyə bilməyiblər Azərbaycanlıları, belə çıxdı ortalığa, özləri marjinaldılar. Yox, baxmaq hələ təqdir etmək demək deyil. Təbii, onu demək istəyirəm. Bəli. Amma baxmağı da ölçmək üçün gələn cihazlar olsun, o da yalandır. Bu bir sualdır çıxır ortalığa. İnsanlar həm də, niyə üzr istəyirəm, niyə qəbul etmir onları? Demək, həm də baxırlar, baxıb və görür ki,
Bu onun dəyərləri ilə, onun yaşam tərzləri ilə, onun görmək istədiyi Azərbaycanla zərrə qədər üst-üstə getmir. Ha, onlar da hər baxanı bəyənmiş kimi qəbul etməməlidirlər. Hər baxan onu bəyənmiş deyil. Hətta bizə bugün indi orada baxırlar, bu deməkdir ki, mənim bütün fikirlərimdən razıdırlar. Təbii. Və yaxud da sizin bütün fikirlərinizdir. Amma mən onunla razıdırım, çünki baxın, həmən verilişdən sonra heç bir patlayış olmadı. O verilişlərin, o belə yerləyə, bəzi hissələri bölünür sosial şəbəkədə, cəman sosial şəbəkədə görür. Paylaşırlar, mən diqqət edirəm. Orada baxırlar, orada baxırlar, başlayırlar tənqidə. Onu bir sual ortalığa çıxır ki, əgər belə bu zümrə çox azdırsa və bu xayasızlaşmış zümrə ancaq elə televiziyada qalıbsa, insanların içində onlar marjinallar, heç nədən görünmürlərsə, nə üçün televiziyada o mənzərə dəyişilmir, bu bir. İkinci sualda, mən istəyirəm ki, sualı birdən cavab verir. İkinci sualda ondan ibarətdir ki, nə üçün o rəsmi televiziya işçiləri belə o həmən o mənzərənin qalmasında maraqlıdırlar? Çünki onların özünün mənzərəsi o qədər elə deyil, axı o özəl əsasən televiziyalarda belə. Niyə belə maraqlıdırlar? Niyə belə birdən-birə onlar belə əsəbi komanda yaradı, bunun üstünə getdilər və bunun arxasında dayanan kimdir sizcə? Mən hesab edirəm ki, bəlli bir siyasət var, televiziya siyasəti. Mən bilmirəm, o ardan idarə olunur, amma hər halda hakimiyyətdir bunun arxasında nə mənəm, nə sizsiniz televiziyanın. Hakimiyyətin hansı qolu bu siyasətin, bu televiziya siyasətinin arxasında dayanır, niyə dayanır və nədən bütün televiziyaların hamısı şovdan o tərəfə keçə bilmir və o şovda olduqca bayağı düşündürücü olmayan insanın əsəblərini körləyən, həm də ən başlıcası yazıqlıq, mütilik və milli mənəvi dəyərlərdən, keyfiyyətlərdən uzaq bir insan obrazı formalaşdırmağa hesablanmış bir proqram şəklində təqdim olunur. Hakimiyyət bu barədə düşünməlidir. Bayaq ona görə dedim ki, hakimiyyət bu məsələyə əl qoymalıdır. Televiziyaların hamısı istisnasız halda hakimiyyətlə bu və ya digər şəkildə bağlıdır və hakimiyyət buna nəzarət edir. Buna nə mən nəzarət edirəm, nə siz nəzarət edirsiniz. Niyə dəyişilmir bu insanlar, niyə dəyişilmir? Bu insanların böyük əksəriyyəti bu yerdən cəmiyyət üçün tanınmış adama çevriliblər, cəmiyyət üçün vacib adama çevriliblər, hakimiyyətin yanında hörmətli adama çevriliblər, imkan sahibinə çevriliblər və s. və s. Bütün bunlar hamısı onları üçün özünü müdafiədir, həm də özünü təminatdır, həm də ona görə də çalışırlar istərinə müdafiə etsinlər bu siyasəti. Çünki bilirsiniz, efirlərə ya fərqli siyasətlə açıq elan etməlisən, reklam üçün də açıq elan etməlisən, sosial siyasət üçün də, siyasət üçün də, iqtisadi siyasət üçün də qapalı bir mühitdə formalaşdırmaq bu qədər mümkün olur. Bunun tərəfi mümkün olur. Yerə imkan verirsən, jurnalist danışa, problemlərdən danışa və o problemlərdən danışılan problemlərin həlli yolunda da ağlı başında olan adamları ya da çağırasan elə bir adamları ki, onlara sadəcə efir lazımdır, özünü tanıtmaq lazımdır. O aparıcının hansı xətti olacaqsa, bəlkə yazılıb verilən mətndə nə olacaqsa, onu desin və təqdim etsin. Bu qədər sadədir. Ona görə də bu məsələlərdə hökumət əl qoymayana qədər bu siyasətdə və hökumət bu siyasət dəyişməyənə qədər uğurlu bir nədənsə söhbət. Təbii, milli təhlükəsizlik məsələsi, məncə mütləq əl qoymalıdırlar və bu cəmiyyətin, bilirsiniz, yenə deyirəm, fərqinə varmadan, heç kim fərqinə varmadan, özünü İranla müqayisə etsin. 70-ci illərin İranının taleyi yaşanılır bizim efirlərdə. Cəmiyyət parçalanır, cəmiyyət bölünür və cəmiyyət bölündükcə içəridə gizli... Xomeyninin heç kim qara qaşına, qara gözünə aşıq olmamışdır. Doğru, 60-dı Fransada. Fransada. Və biz də bilirik o necə yetişdirilmişdi, necə hansı məqam gözlənilirdi, o televiziyalar niyə o cür bağırırdı, niyə bölünmüşdü cəmiyyət bu qədər, cəmiyyət bir sosietəyə bölünmüşdü bir həddən artıq kasıblar təbəqəsinə və onların arasında hər hansı bir körpü yox idi. Və o körpü olmadığına görə usulda... Paralellər çox oxşardı. Çox oxşardı və o cəmiyyət ona görə İslam inqilabına yuvarlandı. Yoxsa İran, 70-ci illərin İranı, düşüncə və təfəkkür etibarilə, həmçinin təhsil etibarilə bölünmüş cəmiyyətdə olsa, bir hissəsi olduqca irəli getmiş. Şərqin lideri, lideri. Bəli, eynən bizdəki kimi. Bizdə də indi böyük bir qisim var, çox sürətlə irəli gedib, böyük bir qisim var, sürətlə geri gedib. Amma təəssüf ki, geri gedənlərin sayı irəlidə olanların sayından kifayət qədər çoxdur. Və onları da qara yuruh olaraq və onları da kütlə olaraq savadsız cəmiyyət olaraq təriqətlər, xurafat daha tez özünə cəlb eləyə bilir, daha tez onlardan
istifadə eləyə bilirlər. Bu olduqca düşün. Cəmiyyəti bu şəkildə bölmək olmaz. Cəmiyyət öz halında, təbii halında olmalıdır. Azərbaycan cəmiyyəti bugün təbii halında deyil. Azərbaycan cəmiyyətinin bir təbəqəsi ultraliberaldır. Hətta Avropa ölkələrindən liberaldır. Geyiminə görə də, düşüncəsinə, yaşam tərzinə görə də, hər bir şeyə görə dəhşətli dərəcədə liberaldır. Bir tərəfə olduqca kasıbdır. Bunun toqquşacağı məqam var. Bundan qaçmaq çox çətindir. Buna görə də bunun qarşı salınmalıdır və dövlət bunun üzərində işləməlidir. Sonda bayaq qeyd etdiniz milli təhlükəsizlik məsələsidir. Dövlətin milli təhlükəsizlik məsələsidir. Çox doğrudur. Dövlət bu istiqamətdə düşünməlidir. Çünki cəmiyyətlərin bu şəkildə parçalanması və bir-birindən uzaq düşməsi, həm də qarşı durma əhval ruhiyyəsində olması nəticə itibarilə dövlətin idarə etməsini və strukturunu tövrükdə dəyişə bilər. Konstitusiyon quruluşunu dəyişməyə cəhətə gətirib çıxara bilər. Biz bunun, yenə deyirəm, nümunələrini yaxın şərqdə çox görmüşük. Yuqova, gəlin indi seçkilər barəsində danışaq. Əziz dostlarımıza yenə də bilirəm, müraciətimiz var, like işarəsi var, onu tıklayın ki, daha çox insan bizə eşitsin. Seçkilər, siz bayaq belə əslində bir fraza ilə doğru da qiymət verdiniz. Yəni, bu seçkilərdə bir mənalı və bu seçkilərdə indiyə qədər olan seçkilərin belə şübhə doğurması məqamları, şübhə doğurur, gözünün önündə idi hər şey o seçkilərdə. Onu qoyuram bir kənara. Burada bir mənalı hamımız bilirik ki, biz indi bu İlham Əliyevə səs verəcəyik. Çünki o, biz dediniz ki, 200 illik problemlərdən qaldırıb, o indi liderdir, dünya liderlərin içində avantqarddadır. Mən güman eləmirəm ki, hətta Biden'ın Amerikada bu saat reytingi bizim ölkəmizə, öz prezidentimizin reytingi qədər olsun və digər, ya bayaq da Macronun Fransada, ya da Putin'in heç danışmağa dəyməz. Amma bu belədir, bu faktdır. Bu faktdır ki, reallıq ondan ibarət ki, yer kürəsində olan prezidentlərin içində və yeganə biz xalq, millət, dövlətik ki, öz problemimizi bütövlüklə 100%, yəni ki, ərazi bütövlüyümüzü bərpa eləmişik. Mən yeri gəlmişkən qeyd edeyim ki, son demək olar ki, 60-70 ildə dünyanın heç bir yerində Azərbaycan tipli ölkələrin işğal olunmuş və ya suveren hüquqlarının bərpa olunmadığı ərazilərin bərpası Azərbaycandan başqa heç bir yerdə mümkün olmuyor. Əgər Kosova istisna olmaqla ki, o da NATO qüvvələrinin birgə demək gücü ilə həll olunub, başqa heç bir yerdə ya problemlər konservləşdirilmiş şəkildə durulub, Qəzzadan başlamış, İsraildən başlamış. Çinə qədər. Çinə qədər. Çin həll edə bilmir. O heç, kim, heç kimin həll olunmuyor, Azərbaycan həll edib. Buna görə də bu unikal bir bacarıq və unikal bir şans idi. Bu şans da qiymətləndirildi çox düzgün. Yəni, ona görə də şək-şübhə yoxdur. Onda sual çıxır ortalığa. Bir neçə nəfər prezidentliyə namizəd verib, görürük ki, tanıdığımız insanlardır, illər boyu yanaşı gəldiyimiz insanlardır. Çox adam təqdir edir onu. Mən bilmirəm, təqdir edeyim, bilmirəm, tənqid edeyim. Əslində bu məqamda belə neytral mövqe edeyim. Sizin mövqeyiniz maraqlı olar ki, nə üçün onlar o namizədliyi verirlər və nəyə nail olmaq istəyirlər? Əgər hər şey məlumdursa. Mən hər kəsin konstitusiyon və seçki hüququna hörmətlə yanaşıram. Pasiv və aktiv seçki hüququndan hər kəs istifadə edə bilər. Pasiv seçki hüquqlarından istifadə edirlər. Təqdir edirəm. Və onlar da hamının seçiminə hörmət etməlidirlər. Yəni, bu, məncə, normal düşüncəsi olan insanların siz də necə ki, dartışmırsınız. Mən də dartışan deyiləm o məsələləri və mənim üçün də heç, mən o yeri düşüncəsi deyil, niyə verib, nədən ötürü verib. Hər kəsin umduğu bir şey var, həm ki, hər kəsin gözlədiyi bir şey var. Böyük adamlar, böyük şeylərdən böyük şeylər, başqaları isə başqa nəticələr gözləyir. Bəlkə gözlədikləri bir nəticə var. Adının tarixə düşməsi, tarixdə soyadının qalmasından tutmuş hər şeyə qədər. Hər şey ola bilər və biz onların heç birini istək və arzularına görə qınamamalıyıq, həm də hüquqları da hüquqlarına görə. Normaldır, amma bu nəticələri dəyişməyəcək. Təbii nəticələr dəyişməyəcək, 100-100 nəticələr dəyişməyəcək və özü az da deyirlər, amma 15 nəfərdir artıq deyəsən. 15 nəfərdirlər. Bəli, artıq 15 nəfər. Bugün 8-in ilə bugün deyəsən təsdiq etdiyim zəkan. 8 nəfər təsdiq etdim. Bugün təsdiq etdim. Bundan o, əvvəl də bir 6 nəfər təsdiq etmiş. O debatı gözümün önünə gətirirəm. 15 nəfərin televizyonda oturub. Özə bizim televiziyadakı debatlar həmişə təbii ki, olan arasında olacaq. Debatlarımız açığı deyək ki, televiziyanı çox tənqid edir, amma tənqidə layiqdirlər də. O debatların özləri çox komik olurdu ki, 4 dəqiqə söz verirdilər və orada yadınızdadır o debatlarda və 4 dəqiqə mənim 30 saniyəm var, mənim 20 saniyəm var ki, onu siz Yuli Cezar'da dirildib gətsiniz, orada işini danışa bilməyəcək. Çünki ona mümkün deyil öyle şərtlərlə nəsə danışmaq. Gəlin, seçkilərdən danışırsa, indi Rusiyada seçkilər gəlir. Və orada başqa məqamdan məlumdur ki, kim olacaq. Bizdə tamam başqa məqamdır. Bizdə o qalib olduğuna görə və böyük reytingi olduğuna görə dövlət başımız orada isə belə deyil. Orada diktaturadır, orada insanları tuturlar, həbs eləyirlər, əleyhinə danışırlar və indi bir nəfər
Dumsova desin familiyası kadın. Görün necə vəziyyət orada təhlükəlidir ki, yəni nə qədər iqtisadi cəhətdən, hər cəhətdən orada böyük problemlər var ki, o Dumsovanın belə namizədliyini qəbul eləmədilər indidən. Mən güman edirəm bəlkə namizədliyini qəbul eləyərlər, sonra hansısa sənədlərdə hansısa bir imzanın... Bilirsiniz, burada ən çətin şey həqiqətləri eşitdirməkdir. Putin Slavyan xalqının geniş mənada, kiçik mənada Rusiya xalqının düşmənidir. Hmm. Bunu səsləndirəcək adamlar xalqa sadə dillə izah etsə, insanlar çox rahatca onu qəbul edəcəklər. Təsəvvür edirsinizmi? Türkiyə ilə Azərbaycan döyüşür. Hmm. Allah uzaq olasın. Amma bizim də o qədər yaxınlığımız yoxdur. Ya, deyək, biz indi eyni... Biz hələ biz indi o mərhələni keçirik. Amma bunlar Kiyev Rus dövlətindən tutmuş bu günə qədər bir yerdə yoğrulub, bir yerdə böyümüş iç-içə insanlardır, mən xalqlardır demirəm. Putin bunları ayırıb, Putin bunları düşmən edib. Bunu efirdən deyə biləcək adamlar, xalqa həqiqətləri başa sala biləcək adamlar Putini Rus xalqının gerçəkdən düşməninə çevirə bilər. Ona görə bu tip adamlara icazə verməzlər. Qətiyyən. Məsələnin mahiyyəti ondadır. Heç də müharibə, müharibə Rusiya həmişə müharibə edib. Müharibə onlar üçün qorxulu deyil. Məsələn, Ukrayna ilə müharibə, Belarusiya ilə müharibə deyək ki, Slavyan xalqları ilə müharibə. Olduqca qorxuldu. Rusiya Slavyan xalqlarının atası hesab olunurdu. Ata övladını öldürür bugün. Hı-hı. Təsəvvür edirsinizmi? Bax, bu yerə gəlib çıxıb. Siz düşünün bir anlıq ki, bunu efirdən çatdırırlar. Bu həqiqətləri insanlara başa salırlar. Rusiya da Putin indi onu vətən, Rusiya, böyük Rusiya maraqlar adı ilə pərdələməyə çalışır. Amma həqiqəti başa salan olsa ki, qardaşının başını kəsir. Qardaşını öldürür. Bu Putin üçün də, Rusiya üçün də yaxşı nəticələnməyəcək. Onda nə ilə nəticələnə bilər? Heç nə, bir formal seçki, amma Qərbin strategiyası nə olacaq? Ukrayna ilə bu müharibədə strategiyası nə olacaq? Və seçki dönəmində Rusiya üçün hansı sürprizlər hazırlana bilər? Elə Cənubi Qafqazın özündə də hansı sürprizlər hazırlana bilər? Bunu heç kim hələ düşünmür. Düzdə Ermənistanla Rusiya arasında bu və ya digər şəkildə iqtisadi münasibətlər sistemində hələ asıllıq var. Mən bir dəfə də televiziya, internet televiziya resurslarından istifadə edərək hələ bir ay bundan əvvəl qeyd etmişdim ki, çox da Rusiya ilə Ermənistanı düşmən hesab etməyin. Rusiyanın özündə Ermənistanın asıllığı var deyə çox üzərinə gedə bilmir. Bilirsiniz, Rusiya ilə Hindistan arasında çox böyük bir neft kontraktları və bağlılıq var idi və Rusiya böyük vəsaitdə neft göndərmişdi Hindistana və onun pullarını geri ala bilməmişdi. Hindistan embargoya tabi olub, pulları geri verməmişdi. İndi o pulların böyük əksəriyyəti Ermənistana silah vermək yolu ilə fərqli yoldan yığılır. Bunu dünya da bilir, filan da bəzən gözdə yumurlar Ermənistanın bu siyasətinə, Ermənistan da bundan da istifadə edir və s. Sanksiyaların yanından keçir, Rusiyaya ötürürlər, yuğulub fərqli şəkildə gəlir. Ermənistan da Rusiya, anti-Rusiya siyasət apardığına görə Ermənistan da bu hərəkətinin üstündən keçirirlər. Lakin hər şey bir yerə qədərdir. Ona görə bir-birindən asıllıq məsələləri var. Amma Rusiya üçün hansı sürprizlər hazırlanacaq bu seçkinin marafonunda mart ayının 17-sinə qədər olan müddətdə faktiki 2 ay yarım vaxt var. O 2 ay yarımda atıla biləcək addımlar nə olacaq? Hansı silahlar işə düşəcək? Rusiyada stabilliyi poza biləcək hansı addımlar atılacaq? Rusiya əsgərləri üçün ölüm halları intensiv olacaqmı, yoxsa pasiv şəkildə, bunları heç kim deyə bilir. Yeri gəmişəm, onun artıq işarətləri var. Bilirsiniz ki, Ukrayna, belə gecə saat 4-ün yarısında Rusiyanın Feodosiya şəhəri, Kırımda da Feodosiya şəhərində böyük desant gəmisi bu dəfə raketlə vurulub. Həmişə bu dronla vurulurdu. Ukraynalar indi raketlə vurublar və hərbi ekspertlər deyirlər ki, 100%, özü 100% deyirlər, F-16-lar artıq gəlib, onu ancaq F-16-ni elə vurmaq mümkündür, çünki lokatorlar F-16-ni tutamır. Hətta deyirlər, şübhə var ki, bəlkə F-35 də var orada gətirib. Orada. Təbii ki, hər şey ola bilər. Hər şey ola bilər. Amerika deməyəcək ki, mən orada gətirdim və... Strategiya dəyişib, Ukrayna-Rusiya müharibəsində strategiya tamamilə fərqli bir istiqamətdə dəyişib. İndi daha çox Rusiyaya zərbə vurmaq, Rusiya iqtisadiyyatını çökdürmək. Və bu da çox uzaqda deyil. Rusiya iqtisadiyyatı günü-gündən çökür. Bunun əhali də fərqindədir. Bunu Rusiya da fərqindədir. Bir ölkədə ki, artıq yumurta qıtlığı yaşanır. Bir ölkədə ki, artıq Rusiyanın daxilində hələ olmayan bir vəziyyət yaranıb. Bunu
qərbi institutları da yazır. Rusiyanın özündə də müxalif yönümlü təşkilatlar, hətta blogerlər də bu istiqamətdə, sosial şəbəkələrdə bu və ya digər şəkildə məlumat sizlər. Dünən müraciətlər, dünəndən sıra gündə müraciətlər başlayıb. Müxtəlif şəhərlərdən insanlar, işıqlar yanmır, qaz gəlmir, kasıblıq filan başlayıb. İlk dəfədir ki, Rusiya vətəndaşları mağazalardan borç dəftərinə adını yazdırmaqla çörək alırlar. Bu Rusiyada hətta 2-ci Dünya müharibəsi dönəmində də olmayıb. Kartışka müəyyən ediblər, hər kəs gedib özünə düşən payoku oradan alıb. İndi nisiyə dəftərinə adını yazdırırlar. Rusiya Moskvadan ibarət deyil, Peterburqdan ibarət deyil. Rusiya böyükdür, çox nəhəngdir. Ərazi cəhətdən dünyanın bir nömrəli ölkəsidir. Və bu istiqamətdə dünyanın Rusiyanı parçalamasa belə, amma Rusiya və çevrə dövlətlərinə nəzarət olduqca önəmlidir. Xüsusilə çevrə dövlətlərinə nəzarət istiqamətində və gələcək planlarda güc mərkəzlərinin istədikləri böyükdür. Qazaxıstan bu istiqamətdə olduqca önəmli dövlətdir. Türk birliyinin yaranması istiqamətində artan çabalar, Qazaxıstanın dünyada uran demək istehsalına görə dünyada ilk sırada dayanması və bunun da gələcəkdə hansı dövlətlərlə münasibətlər sistemində zənginləşdirilmiş uranın yaradıla biləcəyi və nüvə dövlətinə çevrilə biləcəyi ki, Türkiyənin perspektivi bunun içərisində çox böyükdür. Yəni ki, dünya uranının 52% ancaq Qazaxıstandadır. Qazaxıstandadır. Ondan sonra ikinci yerdə olan dünya uranının 2%-ni əldə edir. 52%. 52% və indi siz hesab edin. Bugün Fransanın bütün atom elektrik stansiyaları Qazaxıstan uranı ilə işləyir. Yəni Afrikada da olan o uran ölkələri əlindən çıxıb Fransanın Afrikadan çıxma, Afrika bazarından çıxması. Macronun elə bu ilin sonuna yaxın bir neçə ay bundan əvvəl Qazaxıstana səfərinin, ardınca Blinkenin səfərinin tarixi əhəmiyyəti elə məhz uranla bağlı məsələ idi. Həm də Çin gələcəkdə güc mərkəzlərinin rəqibi olacaq buna hesablanmış addımlar var və orada Qazaxıstanın tranzit imkanlarının nə qədər geniş olduğu və o cümlədən də Qazaxıstan ərazisinə və potensialına, imkanlarına görə bilirsiniz ki, neft ehtiyatları siyasında dünyanın ilk 20-liyində var Qazaxıstan. Günə 5 milyon barildir. Bəli. 10 dəfə bizdən çoxdur. Bəli, ilk 20-liyinə düşən dövlətlərdəndir Qazaxıstan. Qazaxıstanın kifayət qədər imkanları var. Baxmayaraq ki, ərazisi ilə əhalisi arasında böyük proporsiya var, 18 milyon əhali, amma dövlət büdcəsi 105 milyarddan yuxarıdır. Təsəvvür edin, 18 milyon əhalinin 105 milyardlıq dövlət büdcəsi var. Bu kifayət qədər böyükdür. Özbəkistan Avstriya qədər büdcə. Bəli. Hesab edin, indi Özbəkistan sürətlə inkişaf edir. Bəli, çox böyük sürətlə. Sürətlə həm də milli adət-ənənələri və dəyərləri nəzərə almaqla da inteqrasiya prosesində sürətlə qərb dəyərlərinə yaxınlaşma. Mirzəyev, bəli. Bəli. Şövkət Mirzəyev çox belə bu istiqamətdə ən azı demək imitasyon liberal demokratik cəmiyyət yaradır. Bəzən bu ifadə çoxlarının xoşuna gəlmir. İmitasiya sözü var deyən amma. Bəli, imitasiya. Amma demokratikləşmənin birinci şərti avtoritarizmdən demokratizmə keçiddə mütləq imitasiya. Atatürk, Likvan Yu. Bəli, bəli, hər şey. Bu olmazsa... Belə Abraham Lincoln'un özü. Bəli, insanları buna alışdırmaq mümkün deyil. Avtoritarizmdən birbaşa liberal demokratiya keçmək xaosdur. Bəli. Tamam, razıyam sizlə. Onda belə bir təhlükəni də gəlin sizinlə müzakirə eləyək. Belə göründü ki, açıq yerdə olan hadisələr gəlin müzakirə eləyək. O mətbuatın yaratdığı köpüyü, Rus mətbuatın təbliğatı nəticəsində burada, elə dünyanın özündə də bilirsiniz ki, o New York Times-da, cürbəcür başqa qəzetlərdə də orada sensasiya axtarırlar, pul axtarırlar, Rusiyanın o pul xərcləmək imkanları Amerikada da, Fransada da çoxdur və çox da qəzetə belə əhəmiyyəti verən bu həmin bu sosial şəbəkə mətbuatıdır, məsələn, televiziya mətbuatıdır. Əslində o qəzetlərin çoxu Amerikanın özündə də artıq oxunmur. Çünki tamamilə başqa konjunkturası var siyasi qurumların, amma nə baş verir ortalıqda? Baxın, yerdə nə görünür? Yerdə görünür ki, deyirdilər Ukraynanın əks hücumu. Biz indi görürük ki, biraz məntiq olan insan görür ki, əks hücum olmayıb. Onlar əks hücuma keçməyiblər. Amma bir tərəfdən də məntiqlə yenə də düşünürsən ki, bunlar əks hücuma keçsəydilər, Rus ordusundan hücum vaxtı 10 dəfə artıq qurban verməli idilər. Onlar qurban vermək istəmirlər. Nəyə görə? Onlar Luganska, Donetskə görə qurban vermək istəmirlər. O yerlər onsuz da bu günlərin Puşilinlərindən doludur, Matarolularından doludur və
Ama indi belə görünür ki, yəni yerdə gedən hadisələr belə göstərir ki, bax, bir yaxud dediyiniz kimi Ukraynanı, Moldovanı artıq namizəd kimi götürməyə ərəfəsindədirlər. Urbana bir dənə kofi içmək təklif eləmişlər, onun nəticəsində qəbul etmək ərəfəsindədirlər. Amma Lugansız, Donetsiz. Əgər orada müharibə dondurularsa, ki, mən iki həftədir bunu burada çalışıram, siyasətçilərə sual verim. Çox siyasətçilər bunun kənarını demirəm, anlamırlar, sadəcə kənarından keçirlər, çünki onu hipotetik hesab edirlər və güman edirlər ki, belə şey mümkün deyil. Amma mən güman edirəm ki, bu çox realdır, mən bilirsiniz, fikrinizi deyəcəksiniz. Əgər orada müharibə dondurularsa, Rusiya indi bütün hərbi sənayesini, bütün sənayeni hərbiyə çevirilib. İçəridə olan iqtisadi çətinliklər, siyasi çətinliklər var, o heç vaxt müharibəni saxlamayacaq, o arası getmək istəyəcək. Çünki Putin bugünlər militaristdir, imperialistdir və kökləyib də bütün cəmiyyəti həmən o ruha kökləyib. Bir yaxud dediniz kimi, Qazaxıstan gündən-günə qüdrətlənir. Biz güman edirik ki, ən zəif bənd Qazaxıstan ola bilər. Çünki bir dəfə girib çıxıb, amma indi Qazaxıstan həm Çin var orada, həm Türkiyə var orada, həm Shell var orada, həm BP var orada, həm bilmirəm, hamısı var orada, Chevron var orada, hamısı oradadır. Fransa indi oradadır, Mistrallər verib onlara, ordusu güclüdür, hər hansı böyükdür. Demək qalır bir zəif bənd. Deyirlər bəzən Litva, Latviya, Estoniya, o NATO-dur. Mən heç vaxt əminəm ki, Rusiya NATO ölkəsinə yaxın gəlməyəcək, çünki bilir orada nə baş verəcək. Uraldan tərəfə qaçmalıdır Vladimir Vladimirovich. Amma qalır bir Gürcüstan. Gürcüstan zəif bənddir, ən böyük təhlükə bizim üçündür. Bizim borumuz oradan keçir. Əgər Gürcüstan işğal olunarsa Rusiya tərəfdən, Gürcüstan Rusiya gəlir Ermənistan sərhədinə dayanacaq ki, bu logistik dirsəyə çox güdərləyəcək, onda Paşinyan çox asan yıxacaq orada, hələ o sərhəd onun əlinə keçərsə, bunun nəticəsində ola bilər və bunu etmək istəyərsə Rusiya bunun önünü kim alacaq və kim olacaq? Əvvəl onu qeyd edeyim ki, əgər iki variantlardan biridir, Lugansksız, Donetsksız, Ukrayna və onun da Avropa Birliyinə qəbul olunması, Rusiya, Ukraynanın bu ərazilərdən imtina etməməsi, lakin işğal zonası kimi fakt kimi saxlayıb, Rusiyanın bəlli bir sürəcdən sonra öz ərazisinə qatmaq imkanları və s. Belə olan təqdirdə müharibə dayanarsa və Rusiya militarist düşüncə və təfəkkürünü və addımlarını genişləndirirsə, içəridən darmadağın olur. Hmm. Niyə? Çünki əhali Ukrayna müharibəsindən zaten bezib. Rusiya niyə müharibə etməlidir? İndi hara getməlidir? Niyə getməlidir? Ukraynadır, itirdin bu hissəsini götürdün, getdi, çıxdı. Gürcüstanı ki, məhv etməyəcəksən, Gürcüstanı da bəlli bir hissəsini götürmüsən. Lap gedib orada da möhkəmlənsən. O sizin məntiqiniz... Mənim yox, mənim yox. Rusiya əhalisinin... Məncə əhalisinin məntiqi belə olacaq ki, baxın, mənzərə sizə təsvir edeyim, bir propagandist kimi təsvir edeyim. Yəni, mən çoxdan olmuş alaq yox, Allah eləməsin, amma ola bilərik də, yəni, təsvir edə bilərik. Yəni, o deyəcək ki, baxın, əslində Rusiya orada dayanırsa, Rusiya məğlubdur. Çünki Finlandiya girib NATO-ya, 1600 kilometr, 1400 kilometr daha da qulağının dibində Amerikanın bazıları yaranır. Ukrayna ona görə müharibəyə başlamış ki, NATO-ya girməsin, amma Ukrayna gedir NATO-ya. Sadəcə Lugansız, Donetsksız, amma Rusiya əhalisinə deyəcəklər ki, biz qalib gəldik. Özü Ukraynaya yox, NATO-ya qalib gəldik, onlar qorxdular. İndi biz Rusiyanı bərpa edirik, Rus imperiyasını, Sabiratel Zimel və indi onun üçün də növbədə Gürcüstandır. Gürcüstan Ermənistan biz götürməliyik. Hesab edirəm ki, bu istiqamətdə hətta cəhətlər olsa belə uğursuz cəhətlər olacaq. Çünki Qaradəniz təkcə NATO və yaxud da güc mərkəzlərini yox, həm də Türkiyəni düşündürən məsələlərdən biri. Məsələ o, əsas məsələ. İkinci məsələ, Cənubi Qafqazda bu iki ölkə götürürlərsə, bilirsiniz ki, Gürcüstan böyük mənada güc mərkəzlərindən Almaniyaya bağlıdır. Almaniyanın tam nəzarətində olan bir yerdir. Və bilirsiniz ki, əslində Ukrayna-Rusiya müharibəsinin bir tərəfi də Almaniyanı vurdu. Çünki Almaniya faktik olaraq Rusiyanın bütün sferalarda bir şimal axını istiqamətində, Qazpromda və s. çox böyük üstünlüklərini əldə edib, Rusiyadan çox böyük şeylər qazanmışdı. Doğru. Və bu Almaniyanı gücləndirirdi və Almaniya fərqli bir gücə çevrilirdi. Rusiya ilə Ukrayna müharibəsi Almaniyanı məcbur etdi ki, başladığı çox nəhəng projelərin hamısını Rusiya ilə durdursun və Rusiyanın bu imkanlarından imtina etsin. Amma Gürcüstan həm də onun nəzarəti çərçivəsindədir. Bu tövlükdə Almaniyanı da məcbur edəcək proseslərin içərisində girməyə. Ukrayna müharibəsində Almaniya hələ gərəkilən səviyyədə müharibənin içərisində deyil. Baxmayaraq ki, bu və ya digər şəkildə yardım edir. Avropa ölkələri bu müharibənin içərisində Böyük Britaniya xaric çox
çok zəifdirlər həddən artıq. Burada əsas Amerika Birləşmiş Ştatları və demək Böyük Britaniyadır. NATO biz desək, bir də Polşadır bu müharibənin içərisində. Polşada bilirsiniz ki, Avropa ölkələri içərisində Amerikanın ən yaxın müttəfiqlərindən biridir. Amma digərləri hələ Rusiya ilə bu və ya digər şəkildə oynayırlar. Amma Gürcüstanın götürülməsi artıq digər Avropa ölkələrini, özəlliklə Almaniyanın mənafiyinə çox böyük zərbə olacaq və Almaniya bu istiqamətdə hərəkətə keçəcək. Onda artıq Avropa ölkələrinin də Rusiya ilə toqquşduğu məqamlar daha açıq və ciddi olacaq. O cümlədən Azərbaycanın maraqlarını ciddi şəkildə, xüsusilə tranzit imkanlarının Azərbaycanın xərclənməsi, o cümlədən transmilli layihələrin zərbə altına düşməsi faktorları Azərbaycan və Azərbaycanın müttəfiqlərini bu məsələdə hərəkətə gətirəcək. Rusiya bu məsələdə Abxaziya və Ossetiyadan o tərəfə keçməyə cəhd etməyəcək. Onun üçün Krım var, o Qaradənizin bir hissəsinə nəzarət edir. Ənənəvi tarixi Novorossiysk limanından xaric Krım hissəsində. Burada isə Abxaziya və Ossetiya vasitəsilə Cənubi Qafqaza çalışacaq o Ermənistandan çıxmaz. Onun əsas hədəfi bugün Ermənistandan çıxmaq. Orada qalmaqdır. Çünki Ermənistandan çıxacaq olarsa, hətta Azərbaycan da zəbt etsə, Gürcüstan da zəbt etsə, bilir ki, bu zəbtin arxası yoxdur, bu bir gün tərk edəcək və bütövlükdə Cənubi Qafqazı tərk etməli olacaq. Cənubi Qafqazı əbədi tərk etməməsi üçün o Ermənistanda qalmağın yollarını düşünəcək və bütün çabalar buna görə olacaq. Amma hələlik sülh müqaviləsinə getmək barədə, Ukrayna ilə sülh müqaviləsinə getmək barədə səslənən fikirlər o qədər də real deyil. Çünki Rusiya hələ bəlli bir yerə qədər cəzalandırılacaq və Putinsiz Rusiya mütləq yaradılacaq. Mütləq yaradılacaq. Ən gec 2025-26-cı ildə Putinsiz Rusiya olacaq. Mən bunu 2014-cü ildən deyirəm. Bəli. Putinsiz Rusiya olacaq və bu Putinsiz Rusiya mütləq yeni mərhələdə Amerikanın dostu olacaq. Avropanın yox, məhz Amerikanın dostu olacaq. Və onda yəni Amerikanın dostu olanda Rusiyanın həmişə çiçəklənmə dövrü. Çiçəklənmə dövrü başlayır. Brejnev məsələn yeri gəlmişkən Türkiyədə Avropanın dostu deyil, Amerikanın dostudur. Doğru. 1918-ci ildə tarixə biraz ekskursiya etsək, bizim itirmə səbəblərimizdən biri nə idi? Biz Anglo-Sakslarla bir yerdə deyildik. Doğru. Biz Avropalılarla bir yerdəyik. Ermənistanın bugün faciələrindən biri odur ki, Anglo-Sakslarla bir yerdə deyil, Avropa ilə bir yerdə. Tam razıyam sizin İqbal və təşəkkür edirəm bu fikrinizə görə və gəldiyinizə görə. Əziz dostlar, siz İqbal Azadəni dinlədiniz, Ümid Partiyasının rəhbəri və diqqətli olsanız, İqbal bəyin dediyində əslində çox işarətlər var və çox da bizi belə düşünməyə vadar edən məsələlər var ki, bizim gələcəyimiz, milli düşüncəmiz, milli maraqlarımız, dövlət maraqlarımız nədən ibarətdir? Baxın, sonda biz Anglo-Sakslarla dost olmaq barəsində fraza eşitdik, fikir eşitdik İqbal bəydən. Biz sadəcə faktlarla danışarıq. Gəlin, faktlarla danışaq. Baxın, SSR-i, əgər biz 1922-ci ildən 1991-ci ilə qədər bütün SSR-in tarixini görsək, başqa ölkələrə getməyəcəm. Anglo-Sakslar başqa ölkələrə nə gətiriblər? Yeni Zelandiya, Avstraliya, Kanada və s. Elə Hindistanın özüdür. Amma ancaq SSR-dən danışacağıq. SSR-i 20-ci illərdə aclıq, rəzalət, vətəndaş müharibəsi, qan, qada dünyanın ən təhlükəli, ən kasıb, ən rəzil bir yeri. 30-cu illər SSR-i. 30-cu illərdə SSR-də tamamilə represiyalar, bütün düşünənləri, danışanları, ümumiyyətlə insani fikirdə olanların gecə evdən gəlib aparılması yenə də aclıq, yenə də çox böyük kasıblıq və ümumi evlər, evlərin içində yaşamaq, qonşu qonşundan ancaq pərdə ilə ayrılmaq, bir sürü çox böyük belə, dünyada heç yanda bəlkə də belə bir yaşayış yoxdur, nə ki 30-cu illərdə. 40-cı illərdə böyük müharibə, müharibədən sonra böyük yenə də 50-ci illər, 60-cı illər və 60-cı illərdə ilk dəfə Xruşov, ilk dəfə Amerikaya əl uzadır. Bax, mənə ki, ona qədər Amerika həmişə kömək eləyib Rusiya. Əl uzadır, gedir Amerikaya, gəlir, Amerikada yaşayışı görür, oradakı inkişafı görür və SSR-i Amerika ilə dostluğa başlayır. Nisbi dostluqda. Amma nisbi dostluq bəs edir ki, hətta Brejnevin dövründə, xüsusən sonra Brejnevin, yadınızda da Soyuz Apollon, hətta siqaretlər filanlar var idi. Aa, Amerika cinsləri gəldi, Amerikanın istehsal olan mallar gəldi, hamımız Kubinkaya qaçırdıq. Aba, onlar hamısı Amerika istehsal idi, o cinslər filanlar və saqqızlar, bilməm nələr və siqaretlər. O dövr, ancaq o dövr SSR-də, Xruşovun hakimiyyəti olduğu son dövr, ona patipleni deyirlər də, ona o tipil deyirlər, Azərbaycan, yəni o buzların ərimə dövrüdür, yəni belə siyasətdə deyirlər. Sonra
Brejnev dövrü indiyə kimi sizdən nostalji yaradan əziz dostlar və istəri sevənləri deyirəm, onlara müraciət deyirəm, o həmən dövrdür. Ki, ayla, Brejnevin dövründə, necə, ona görə ki, Amerika ilə, Anglosakslarla yaxşı münasibət yaranmışdı. Elə ki, o münasibət pozulmağa başladı, istəri dağıldı. Ümumiyyətlə dağıldı. Ona görə də biz düşünürük ancaq milli maraqlarımızı, ancaq milli maraqlarımızı dünyada baş verən, Qəzzada baş verən, Yaponiyada baş verən, Tayvanda baş verən məsələlər barəsində fikrimizi deyə bilərik, amma başımızı tutub heç yana özümüzü atmalı deyilik. Ancaq öz gələcəyimizi düşünməliyik və İngiltərənin uğuru, Anglosaksların uğuru ona görədir ki, atalarımız deyib axı İngiliz bayrağı. O pis söz deyil. Ancaq İngiliz xalqının, Anglosaks xalqlarının marağına görə o bayraq üstənilən səmtə dönə bilər, çünki öz xalqının marağına görə. Biz səmtə dönməkdən getmir söhbət. Biz öz maraqlarımıza görə, əgər orada işıq varsa, həmən o Anglosaks dostluğunda işıq varsa, biz niyə özümüzü həlak edib, qışqırıb o qaranlığa tərəf getməliyik? Yolumuz işıqadır, əziz dostlar. İqbal bəyin dediyində böyük həqiqət var. Diqqətli olun, təşəkkürlər, Tanrı sizi qorusun.